Metroda az qala 1 ilə yaxındır yığışdırılan ticarət yenidən qayıdır. Amma əvvəllər alıcılar xırda ticarət üçün yeraltı keçidlərə, hətta az qala platformalara qədər gedib çıxırdılarsa, indi vəziyyət başqadır. Avropa oyunları ərəfəsində Olimpiya kəndinin və əsas idman mərkəzinin yerləşdiyi istiqamətdə Koroğlu metro stansiyasında məhdud şəkildə bu ticarətin kitab satışının başlanması təsadüfi deyil, amma bu ticarətin nə qədər uğurlu olduğunu vaxt göstərəcək. Koroğlu metrosunun çıxışında yerləşən və ticarət məqsədi ilə tikilən obyekt artıq kitab satışı köşkü kimi fəaliyyətə başlayıb. Bakı metropoliteninin mətbuat xidmətindən aldığımız məlumata görə, metronun müəyyən stansiyalarında arxitektur quruluşla vəhdət təşkil edən, inşa və təmir bərpa işləri zamanı əvvəlcədən nəzərə alınan, xüsusi ayrılan və hazır vəziyyətə gətirilən məhdud sayda yerlərdə aptekler şəbəkəsi, su, qəhvə və s. xidmətləri yerinə yetirən çox funksiyalı aparatların, kitab evi şəbəkəsinin, o cümlədən gün salonu şəbəkəsinin fəaliyyəti göstərməsi üçün şərait yaradılması planlaşdırılır. Bu isə insanların təxirə salınmaz hallarda ehtiyaclarının ödənməsi və mariflənməsi üçündür. Əvvəllər bütün malların satışını müşahidə edən alıcıların kitab satışına münasibəti demək olar ki, bir mənalı oldu. Mən uyğun deyil ki, dərsdən çıxıb gedib mağazaları bir-bir gəzim, kitab axtarım, amma metrodan çıxanda kitab mağazasının olması çox yaxşıdır ki, çıxan kimi girirsən istədiyi və alırsan, seçirsən. Qalan şeylər əhalinin daha da orada giriş çıxışına mane olur. Yəni, əvvəlki kimi geniş ticarət işləri aparmaq doğrudan da lazımsız şeydir. Əhalidə çox böyük zərər vurur. Aydındır ki, kitab satışı olsa daha yaxşı olur. Ticarət köşkləri üçün yer ilə seçilir ki, heç bir halda metro stansiyasının hər hansı bir qurğusundan fərqlənməməklə hərəkət axınından tam olaraq kənarda yerləşir. Bu isə sərnişinlərin həmin yerlərdə rahat və sərbəst hərəkətini təmin etmək məqsədi daşıyır. Ötən ilin mart ayından metropoliten ərazisində keçidlərdə, vestibüllərdə pərakəndə şəkildə fəaliyyət göstərən ticarət köşkləri bu ərazilərdən çıxarıldı. Metropolitenin yeni rəhbərliyi həmin köşkləri yeraltı nəqliyyatının normal fəaliyyətinə, sərnişinlərin sərbəst gediş-gəlişinə aşkar təhlükə törətdiyinə və bununla da insanların haqlı narazılığına səbəb olduğuna görə ləğv etmişdi.